İkincisi, icra hakimiyyətləri həbs edilir. Amma gördüyünüz kimi korrupsiya və rüşvətxorluq azalmış. Əvvəlki dövrlərə ilə müqayisə etsək, azalıb, gözlə görünən hissəsi azalıb. Amma rüşvətxorluq və korrupsiya formasını dəyişib, başqa paltar geyinib, başqa ad altında, başqa formatda, başqa libasla davam edir. Məsələn, Alim Paşa Məmmədovun məclisə Bilirsiniz, yəni ki, məsələləri. indi o daha onu savadsız şəkildə yerinə yetirir. Məsələn, milyonluq obyektləri 40-50 manata kiməsə satıb. Məsələn, bu artıq bu həm də ki bu savadsızlığın fantanıdır. Savadsız şəkildə bütün bunlar eləyib. Amma onu daha ağıllı şəkildə eləyənlər də var və onu heç hesablama palatası da gedib müəyyənləşdirir. 1 milyonluq bir yeyinti var. Oradan 30-40 min nəsə tapır. Gücünə.